sətirə qatıb dad kimi söz maraqlı. Əlimə baxır min cürə göz maraqlı. Niyə fərqlənir səflə düz maraqlı? 50 niyə az, niyə çox 100 maraqlı? Sizə biz maraqlı, bizsə sadəcə yolumuzu tutub gedirik sürətlə. Bir mətləb qara qalmır, kim axtarır ki, kim sualına cavab almır. Maraq artır kitaba, vərəqə, qələmə müddətlə, nifrətlə ya da icbari sevilmir heç nə. Bunu bu yaxınlarda dərk etmişəm mən. Gecikmişəm ən maraqlı anında həyatımın. Damğan üstümdə gecikirəm, cəmi 9 ay çəkib üsyanım. Yoluma davam, sonadı marağım. Tapsa möhkən deyər ki, biz də duyaq, biz də duyaq. Bu həyat qaydalarla doludur, dur qaydalarını pozma oyunun. Benjamin Button'ı kim görüb ki, biz hamımız getdikcə yaşa doluruq. Qazanç dalıca günlər verilir, əsəb əsəb sinir gəlir. Qazanç dalıca günlər verilir, əsəb əsəb sinir gəlir. Olmayan isə, axtarışdaydı.